gündəlik həyatda insanlar yaşadıkları hadisələrin beyninə həkk olması ilə onu yuxularında görə bilir. İnsan hər gecə yuxu görür, ancaq oyandıqdan sonra onu qısa bir müddətdən sonra unudur. Sabah başqa bir yuxu yenə görə bilir. Bəlkə də o yuxu dünənkinin davamı idi. Amma insan unutduğu üçün o yuxunu yadına sala bilmir. İnsan gündəlik həyatda gördüyü kiçik bir hadisənin rəsmini, hətta fikir verməsə belə onu yuxusunda görə bilir. Bəziləri hesab edir ki, yuxu zamanı beyindəki qanın bir çox hissəsi bədənin müxtəlif yerlərinə axır və onu fiziki amillərlə əlaqələndirirlər. Alimlər isə belə düşünür ki, cismi fəaliyyət nəticəsində bədəndə xüsusi maddə cəm olur. Bu da əsəb sisteminə təsir göstərir və insanda yuxu halı meydana gəlir və bu hal o zamana qədər davam edir ki, həmin maddə bədən tərəfindən tamamilə sorulur. Buna görə də onu kimyəvi amil adlandırırlar. Yuxunu bir növ əsəb amili ilə əlaqələndirirlər və deyirlər ki, insan beynində əsəb sistemi əzaların hərəkətinə təmin edir və çox yorğunluq nəticəsində yorularaq sönür. Bu da əsəb amilidir. Yuxu iki mərhələdən ibarətdir. Lənk yuxu və tez yuxu. Lənk yuxu mərhələsində əzələr boşalır, tənəffüs sakitləşir, ürək döyüntüləri yavaşlayır, göz alması hərəkətsiz vəziyyətdə olur. Tez yuxu mərhələsində isə beyin bioelektrik fəaliyyətinin əyrisində kiçik və sürətli dalğalar gözə çarpır. Bu mərhələdə gözün hərəkəti baş verir, qan təzyiqi yüksəlir, nəbz və tənəffüs sürətlənir, maddələr mübadiləsi güclənir. Lənk və tez yuxu mərhələsi dövrü olaraq bir-birini əvəz edir. İnsanın susqalıq yuxunun təxminən 1,5 və 2 saatı tez yuxunun payına düşür. Dərin yuxuya getməzdən öncə 10 dəqiqə ərzində yarı yuxulu vəziyyətdə oluruq ki, bu da birinci mərhələdir. İkinci mərhələdə dərin yuxuya gedirik. Bu mərhələ 20 dəqiqə davam edir. Üçüncü və dördüncü mərhələlər isə bundan sonra gəlir. Dərin yuxu vaxtı bədənimizin və beynimizin gün ərzində keçirdiklərimizdən dincəlir. Buna bəzən delta yuxusu da deyilir. Bu müddət ərzində heç bir yuxu görmürük. Normal gecə ərzində adamlar müxtəlif mərhələlərdən keçir. Problemlər bu mərhələlərdə pozulma olarsa əmələ gəlir. Yuxu haqqında bu qədər məlumatı bildikdən sonra onu idarə etmək daha asan olacaq. Yuxunu idarə etməyi kim istəməz ki? Yaşamadığımız həyatı yuxuda yaşaya bilir, edə bilməyəcəyimiz hər şeyi yuxuda edə bilirik və bunları etdiyimiz zaman siz yuxuda olduğunuzu fərqindəsiniz. Buna lucid yuxu deyirlər. Lucid yuxu və ya aydın yuxu bu cür yuxulara verilən addır ki, insan yuxu görərkən yuxu gördüyünü bilir və yuxu görməyinin fərqindədir. Termin ilk dəfə Oxford Psixofizika İnstitutunda olan parapsixoloq Celia Green tərəfindən istifadə edilmişdir. Şərqdəki lucid yuxuya önəm verən bəzi mistik məktəblərdə ustaz şagirdlərinə gördüyü psixoloji yuxunu istiqamətləndirmək üçün görüntüyə nəzarət üsullarını öyrədir. Bu üsulları tətbiq edə bilən tələbə yuxuda vəhşi bir heyvan tərəfindən təqib edilsə, yuxusunda şüurlu olur və təsəvvürünə nəzarət etməsi sayəsində bu dəfə o vəhşi heyvanı yuxunun qalan hissəsində təqib edə bilər və ondan qurtula bilər. Bəzi dairələrə görə yuxudan durduqdan sonra yuxuları yazmaq, düşünmək, meditasiya etmək və reallığı sınamaq texnikalarını tətbiq etmək lucid yuxu görməyə kömək edə bilər. Lucid yuxu zamanı yuxuda olarkən öz şüur altımızı real həyatda istifadə etdiyimiz kimi istifadə edə bilirik. Hər şey real həyatdakı kimidir, amma görüntü və baş verən amillər sizin yuxuda olduğunuzu açıqlayır. Bu yuxuları ilk dəfə təcrübə edənlər isə budistlərdir. Onlar şüurlu yuxu görə bilirdilər. Bunu isə meditasiyalarla edirdilər. Belə yuxulardan insan heç vaxt ayrılmaq istəmir. Çünki yuxunu istədiyi kimi idarə edə bilir. Yuxunu idarə etmək üçün isə sənin yuxuda olduğunu anlamağın lazımdır. Bu sizə qarışıq gələ bilər. Amma misal yuxuda olarkən saat tapın və saatin neçə olduğuna baxın. 2-3 dəfə bunu təkrarlayın. Hər dəfə saatin fərqli vaxtlarını göstərdiyini görəcəksiniz və beləliklə siz anlayırsınız ki, yuxudasınız. Bu bir mənalı olaraq sizə yuxuda öz dünyanızı yaratmağınıza imkan verir. Belə yuxuların zərərləri də var. Siz yuxulardan çıxmaq istəməyə bilirsiniz. Psixoloji asıllıq yarada bilər. Siz real həyatda bütün ümidlərinizi üzüb bu yuxu dünyasına bağlanırsınız. Belə yuxular şüur altına bənzəyir. Siz yemək yeyərkən yeməyi necə yeyib qurtardığınızı xatırlamırsınız. Çünki beyin tərəfindən kodlaşdırılır. Ya da uzun yolda necə piyada gəldiyiniz, siz onu xatırlamırsınız. Yuxunu qısaca izah etmək lazım gələrsə, bunu belə izah etmək olar. Biz bir telefon kimiyik. Enerjimiz bitdiyimizdə biz yuxu rejiminə keçirik. Bu da bizə enerji verir. Yuxu da bunun bir parçasıdır. Bu yuxunu siz də yarada bilərsiniz. Bunun bir neçə yolu var. İlk növbədə siz yuxu bloknotu tutmalısınız. Siz yuxudan oyandığınız zaman yuxunu unudursunuz. Səhər yuxudan oyandığınızda xatırladığınız az məlumatı vərəqələrə qeyd edirsiniz və unutmursunuz. Ətrafda gəzərkən, yeyərkən ətrafa baxıb
Ən incə detallarına qədər onları müşahidə etməlisiniz. Onları şüur altınıza qazmalısınız. Bunlar sizə yuxuda lazım olacaq. Küçədə gəzərkən ağaclara baxıb, bunlar ağacdır, yaşıldır, qozadır və s. Bunlar sadə insanlar üçün maraqsız və axmaqlıq olaraq adlandırıla bilər. Amma sən bunları edərkən yuxunu idarə edə bilirsən. Heç olmasa yaxşı olmayan həyatından qurtulub, 1-2 saatlik də olsa, sənin təxəyyülündəki dünyada tək qalıb, xəyallarını orada gerçəkləşdirə bilirsən. Və hər gecə yatmadan öncə görmək istədiyin, ya da yaşamaq istədiyin həyatı düşünə bilər, xəyal edə bilərsən. O sənin yuxuna girəcək. Bəzi insanlar yaşadığı həyata görə psixoloji problemlər yaşayır. Və şüur altıları onları ən çarəsiz halda olarkən, yəni yuxuda olarkən onları vurur, nəzarət altına alır və ona böyük zərbələr vurur. Bunu isə yuxu vasitəsilə edir. Siz yuxunu idarə etməklə belə hadisələrdən yuxuda özünüzü qoruya bilərsiniz. Biz kainatın özünə baxan, xəyal gücümüz seriyallığı yaradır. Biz öz təsəvvürümüzün məhsuluyuq. Həyatınızı dəyişdirmək, sizin əlinizdə olduğu kimi yuxularınızı da dəyişdirmək və idarə eləmək sizin əlinizdədir.